Məvəddət birbirini sevmək, istəməkdir. Rəhmət isə ki, Allah bunu qərar verib insanlarda bir-birinə güzəşt eləmək bacarığıdır, bir-birinin üçün keçmək bacarığıdır. Hunna səkənun ləkum və əntum səkənun ləhunna. Quran buyurur ki, siz onlar üçün, onlar da sizin üçün aramlıq vasitəsidir. Siz bir-birinizlə aramlıq əldə edirsiniz. Bu, evlilikdə olan ikinci və çox mühüm faydalardan, mənəvi faydalardan biridir. Digər bir faydası ahirətin təmin olunmasıdır. İnsan evliliklə, ailə həyatı qurmaqla və o lazımı məsələləri riayət eləməklə öz ahirətini təmin eləyə bilər. Və mən dünən də qeyd elədim, evlilikdə olan xeyir bərəkəti heç vaxt və heç bir vəclə subaydıqda tapmaq mümkün deyil. Evlilikdə olan xeyir bərəkət heç yanda yoxdur. Məsələn, Peyğəmbər buyurur ki, xanımın öz ərinə xidmət eləməsi onun cihadıdır. Xanımlar üçün cihad yoxdur, cihad qeyd olunmuyor bizim fikrimizdə. Bəs qadınlar cihad savabını necə əldə eləsinlər? Hətta soruşdular da Peyğəmbərdən bir dəstə xanım gəlmişdilər ki, ya Rasulallah, kişilərə bu fürsət verilib, onlar döyüşdə iştirak edirlər, yaralanırlar, şəhid olurlar. Amma biz bu feyizdən məhrumuq. Biz necə eləyək, Həzrət buyurdu ki, sizin elə öz ərlərinizə xidmət eləməyiniz həmin savabı əldə eləməyə bərabərdir. Ona görə bu subaylar üçün yoxdur. Subay qadın bu feyizdən məhrumdur. Amma evliliklə bunu əldə eləyə bilər.